Salyan rayonun Yençen kentinde 183 hektar pambuk sahəsi əkilmişdir və 13 sahibkar arasında bölünmüşdür. Pambuğa hər bir aqrotexniki qaydada qulluq edilmişdir və hektara 20-22 sentner məhsul gözlənilir. Mən fermer Babayev Rüfət, öz torpaq sahəmdə 5 hektar pambuq becərmişəm. Vaxtı-vaxtında suvarılması, vaxtı-vaxtında kultivasiyası, hər şey öz yerlərində. Yüksək də pambuq gözlənilir burdan. 25-30 sentinərə yaxın pambuq gözlənilir. Lap belə gözəl. Allah prezidentimizin canını sağ eləsin. Vaxtı-vaxtında da köməklilərini göstərirlər bizə. 5 hektar sahədə neçə işçi çalışır? 15-16 nəfər işçilər çalışır. Vaxtı-vaxtında da pullarını alırlar. Çox sağ olsun ki, vaxtı-vaxtında bizə köməklilərini eləyirlər. Allah prezidentimizin canını sağ eləsin. Allah razı olsun ki, iş yeri açır, pambuq əkir. Biz də işləyirik, güzaranımız yaxşı keçir. Vaxtı-vaxtında pulumuzu alırıq, yaxşı dolanırıq. Sağ olsun, Allah onu bizə çox görməsin. Mən fermer Didarov Sədiyar, 5 hektar sahədə pambuq əkmişəm. Zavodun köməkli ilə yüksək məhsuldarlıq gözləyirəm. Aqrotexniki qaydada becərmişəm. Vaxtı-vaxtında suyun vermişəm, gübrələrdən istifadə eləmişəm, kultivatordan istifadə eləmişəm və yüksək səviyyədə məhsul gözləyirəm. Mən fermer Xançiyev İlham, mən fermer. Səlyanın ümumiyyətlə 20 hektar pambuq müqabiləsi bağlamışam. Hal-hazırda gördüyünüz kimi pambuq sahəsi 20 hektar bütün sahələr bu formadadır. Vaxtı-vaxtında aqrotexniki qulluqlar olunub, sulanıb, dərman vurulub, gübrəsi verilib. Alağı olunub, hal-hazırda da 20 nəfər işçi pambuğu gördüyünüz sahələrə qulluq eləyir. Zavod tərəfindən də bizə bütün göstərişlər və yaxud da aqronomun göstərişi ilə belə deyək, bütün dərmanlar, preparatlar hamısı vaxtı-vaxtında verilir, vaxtı-vaxtında da istifadə olunur. Devlətin sizə ayırdığı subsidiya sizi qane eləyirmi? Bəli, qane eləyir. Salyan rayonunun Həsənli kəndində 223 hektar pambuq sahəsi əkilmişdir və hər gün 60-65 işçi fəaliyyət göstərir. Fermer Amid Babayev deyir ki, hər gün pambuq sahələrində bütün aqrotexniki qulluqlar edilir ki, pambuq yüksək məhsuldar olsun. Babayev deyir ki, bu il ən azı 25-30 sentner məhsul gözləyirik. Mən fermer Babayev Amid Afətoğlu, 10 hektar müqavilə bağlamışam zavodla, MTQ ilə. Əkmişəm, şükür Allahın məhsul göz qabağındadır pambuğumuz. Sağ olsun, kənd zəhmətçiləri də kömək edirlər bizə. Artıq çitmanlanma, alaq işləri görülür. İkinci suva hazırlaşırıq. Alaqdan sonra Allah buysa yemləmə işi, becərmə işi, kultivator barazalı olacaq. Ondan sonra su suvarmasını qoyacaq, ikinci su eləcək. İnşallah məhsuldarlığımızda, yəqin ki, bu il normal olar. 25-30 sentin arası məhsul gözləyirik, inşallah. Allahın köməkdir. Bəlli təsərrüfat yaratmışam, 12 ailəni birləşdirəm. Öz yaxın qohuma arabamla 40 hektar paytaxtlarımızı birləşdirib, bir çək işləyirik, bir çək qazanırıq, bir çəkirik, bir çək də yiyirik. Bu illəri taxımla, yonca ilə bərabər pambuq əkmişəm 8 hektar. Göründüyü kimi kultivasiya hamısı vaxtı-vaxtında gedib, kövrələmə gedib, bir dəfə suarmışıq. Bundan sonra da havanın şəraitindən asılı olaraq neçə dəfə suarma, əgər pambuq özü necə deyərlər, biz köhnə təsərrüfatçılar ilə bil pambuqla danışırıq. İstəsə su neçə dəfə, yəni sayından asılı olmayaraq yenə də su verəcəyik. Mən şəxsən öz ailəm adından möhtərəm cənab prezidentə təşəkkürümü bildirirəm. Niyə görə? Bu pambuğu yaratdı, bizim ailənin üzvləri, 5 ailənin üzvü bunu icarəyə götürüblər məndən. Hey, hektar hesabı, hərəsi hektar yarım götürüb, özləri ketmanlamasın, alağın, hamısını eləyiblər normal vəziyyətdə göründüyü kimi. İndi bir dənə qaldı bizim uzvurmağımız, bir də ki, bundan sonra suarmalarımız. Qaldı ki, pambuq zavodundan istədiyimiz vaxt bir telefon zənginə bənddilər. Köbrə göndərməkdir, kultivator göndərməkdir. Nə lazım oldu, anında göndərirlər. Arşiv müəlliməm, ondan sonra Aladdin Dadaşova, Mətləb müəlliməm. Miraya, ağrınımız, bizim, gündəli bizim yan. Hamısına təşəkkür edirəm. Pambuq da ki, normal pambuqdır. Yüksək sentiner gözləyirik, Allah qoysa, lazımı sentinerdə verəcəyik. Həsənli kənd üzrə ərazi nümayəndəsi, sahə ağrınımı, Bəhrəman Miraya.
Mən bununla belə deyə bilərəm ki, bu bizim əkin sahələrimiz ərazi üzrə 193 hektar müqavilə əsasında zavodla müqaviləsiz fermer tərəfindən əkin sahəsi gedir. Hal-hazırda gördüyünüz kimi bizim əkin sahələrində normal çıxış əldə eləmişik, becərmə götürmüşük, ketmənləmə işidir, kultivasiya işidir, kövrələmə işidir. Bütün bu işləri tamamlamışıq. Demək olar ki, ikinci sua hazırı körü. Hazırı körü deyəndə başlamışıq. 3-4 gündür ikinci sua başlamışıq. Bizim bu əkin sahələri, çox gözəl pambıq sahələri əldə eləmişik. Ziyan vericilərə qarşı 3 dəfə dərmanlama işi aparmışıq.